Beynəlxalq Sülh Günü 21 sentyabr tarixində bütün dünyada qeyd olunan bayramdır. Beynəlxalq Sülh Günü BMT-nin 30 noyabr 1981-ci ildəki qərarı ilə bütün dünyada qeyd olunur. Dünyanın 192 ölkəsi yetkin olaraq bu qərarın lehinə səs vermişdir. 1999-cu ildə rejissor Jeremy Jelly insan cəmiyyətinin əsas problemləri və nisbətən təcili həll olunmalı olan məsələlər barəsində Peace Fund-i yaratdı. Onun əsas cəhd etdiyi o idi ki, heç olmasa ildə bircə gün bütün dünyada insan zorakılığının baş verməsinin qarşısını alsın, atəşkəs olsun. 21 sentyabr nəinki xalqlar arasında, həmçinin ailələrdə, məktəblərdə köklü zorakılığa qarşı mübarizənin əldə olunmasına nail olmaq üçün bir gündür. Bu səbəbdən də 21 sentyabr bütün planet insanları üçün çox vacibdir. Sülh, azadlıq, bərabərlik və ədalətdir. Sülh hər bir cəmiyyətin, ümumiyyətlə bəşəriyyətin ən çox arzu etdiyi dəyərlərdən biridir. Sülh poeziyamızın daimi mövzusudur. Sülh bəşəri rəmzə çevrilərək insanların arzu etdiyi və can atdığı müsbət keyfiyyətləri özündə birləşdirən bir məfhumdur. Sülhün carçıları olan göyərçinlər uşaqlar tərəfindən daha çox sevilir. Çox təəssüf ki, hələ də bəşəriyyətin tam təhlükəsizliyi təmin olunmayıb. Ayrı-ayrı regionlarda, ümumilikdə isə dünyanın bir çox bölgələrində münaqişələr davam etməkdə, torpaqlar qan çanağında boğulmaqda, günahsız uşaqlar və gənclər ox çatan silahların qurbanına çevrilməkdədir.